Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans ambulansdır. Realın efirində baş həkimin vaxtıdır. Sağlam olmaq, orqanizmin daim nəzarətdə saxlanılması, istirahət etmək, idman etmək deməkdir. Sağlam olduqdan sonra insanda müəyyən müsbət dəyişikliklər də baş verir. Bugünün sağlamlıq mövzusu isə orqanizm üçün vacib olan bir sıra hormonlar ifraz edən qalxana bənzər vəzi haqqındadır. El arasında bildiyimiz ZOB. Referans Bayıl filialının baş həkimi endokrinoloq həkim Jalə Oqtayzadə baş həkimdədir. Baş həkimlər baş həkimdədir. Necəsiniz həkim? Çox sağ olun, siz necəsiniz? Sağ olun, mən də yaxşıyam, təşəkkür edirəm. Qoy cəmiyyətimizdə hər kəs sağlam olsun, hər kəsin həkimlə olan dostluğu əbədi olsun. Çünki həkimlə zamanında dostluq edəndə düşünürəm ki, insan həm sağlam olur, həm də yaşadığın ömrü uzadır. Həkim, gəlin birinci belə bir statistika verək. Rəqəmlərlə olmasa da olar. Ümumiyyətlə, ZOB-la bağlı bugün bizdə vəziyyət necədir? Yəni, çünki bəzi profillərdə həkimlər gəlir, onlar artıq belə həyəcan təbili çalırlar ki, yəni çox pisdir vəziyyət, çoxalıb, yəni bu xəstəlik daşıyıcıları. Yəni ZOB-la bağlı vəziyyət necədir? ZOB-la bağlı olan vəziyyət də eyni qaydadadır. ZOB bildiyimiz kimi həm hormon ifraz edir, hormonal problemləri olur, həm də ultrasəs müayinəsi zamanı aşkar elədiyimiz düyün problemləri olur. Daha əvvəllər qalxana bənzər vəzin problemləri bu qədər yəni aşkar deyildi. Artıq ultrasəs müayinəsinin olmasıyla, yəni ki, hər insan ultrasəs müayinəsindən keçir və hormon, yəni eşidirlər, bilirlər ki, qalxana bənzər vəzinin hormonları var. Onları analiz vasitəsilə bilib, özlərində belə aşkar eləyə bilirlər xəstələr. Daha sonra həkimə müraciət edirlər. Ona görə, yəni ki, ZOB-da olan problemlər də artmış vəziyyətdədir. Uşaqların telefondan oynaması, bu da uşaqlarda ZOB xəstəliyinin əslində bizim belə bir fikrimiz var idi həmişə ki, uşaq nədir, xəstəlik nədir, hələ ZOB. Yox, uşaqlarda da görsənir, hətta bədxəstəliklər də belə uşaqlarda görülə bilər. Ümumiyyətlə, bax, nə ilə bağlıdır bu? Uşaqlarda telefon falan dediniz, bəs böyüklər? Böyüklər daha çox genetik keçiş önəmlidir. Yəni ki, belə deyim, valideynlərində ZOB xəstəliyi olan, genetikasında ZOB xəstəliyi olan insanlarda autoimmun tiroiditin olması, istər düyünlü ZOB-un olması aşkar edilən bir haldır. Lakin qəbul etdiyimiz qidalar, şüalar, televizor şüaları, telefon şüaları, planşet şüaları nəticəsində də proses daha sürətlənir. Misal üçün, biz hər zaman xəstəliklər deyəndə, yəni belə deyək də, normal kişilərin, qadınların üzərində fokuslanırıq. Bir çox xəstəliklərdə uşaqların adını çəkmirik, amma mədə filan xəstəliklərində də bilirəm ki, bugün uşaqlar arasında yəni çox əziyyət çəkirlər valideynlər, həm də uşaqların özləri, həkimlərimiz bunu deyir. Təbii ki, hamilə xanımlar haqqında istəyirəm danışaq. Biz bilirik ki, ümumiyyətlə ZOB, yod burada çox önəmlidir, hətta D vitamini. Çünki mən bu yaxınlarda bir ZOB-la bağlı müayinədən keçmişdim, kontrol üçün. Amma mənə dedilər, D vitamini siz vaxtında qəbul etdiyiniz üçün sizdə problem yoxdur. Misal üçün, mən D vitamini təbii ki, bir həkim deyiləm. İnformasiya nə qədər bol olsa da mənim də bir limitim var da, tibb olaraq qəbul etdiyim. D vitaminin də rol oynadığını, bu qədər vacib olduğunu bilmirdim. Qalxana bənzər vəzidə vitamin D-nin, B12-nin, maqneziumun, fol turşusunun önəmi böyükdür. Çünki bu mineral əksikliklərinin, vitamin əksiklikləri qalxana bənzər vəzidə hormonun daha da, belə deyim, autoimmun tiroiditdirsə, əgər bunun daha da tezləşməsinə, daha çox hormon çaşmamazlığına gətirib çıxarlar. Yox, bu elementlər, vitaminlər normadadırsa, biz bu halı uzada bilirik. Hamilələrdə də dediyiniz kimi, hamilə qadınlarda ilk başda heç bəlkə də xəbərləri olmur
bu xanımlarda ki, onlarda zob xəstəliyi var. Amma bu əvvəldən olmuş bir şeydir də, hamiləlikdə zob yaranır deyə bir fikir yoxdur. Hamiləlikdə zob yaranır deyə bir şey yoxdur. Əvvəlcədən olub, hamilə qalıb, hamiləlik müddətində analizlər vasitəsilə aşkarlanıb. Bəzi qadınlar var ki, hamilə qala bilmirlər və yaxud da ki, hamilə qalırlar, düşüklə nəticələnir, inkişafdan qalma olur. Burada 90% hallarda zob hormonunun, yəni TSH hormonu dediyimiz hormonun önəmi böyükdür. TSH hamiləliyin ilk trimestrində, yəni ilk 3 ayında 2.5-in altında gözlə qorumalıyıq. 2.5-in üstündə olduğu zaman hamilələrdə inkişafdan qalma, qüsurlar, hətta döldə belə qüsurlar meydana gələ bilər. Ona görə necə ki, qanın ümumi analizi hamilələrdə yoxlanılır, hamilələrdə TSH da, yəni ilkin yoxlanılan analiz olmalıdır. Aydındır. Bir də yod qəbulu, yəni misal üçün biz yodu düzgün formada, yəni bugün misal üçün mən bilirəm ki, artıq hər kəsin evində, evinin müəyyən bir, yəni belə deyək də, şkafların birində, yəni vitamin kompleksləri var və bunlar bilirsiniz bizim qabağımıza çıxan videolar var. Yəqin ki, sizin də qabağınıza çıxır təbii ki. Misal üçün günlük D vitaminini bu qədər qəbul edin, nə bilim bu vitamin yoddur, fol turşusudur. Yəni bu həkim bir qanın ümumi dəyərlərini yoxlamamış, bir bu vitaminləri yoxlamamış. Yəni bu cür bu qədər dərmanların qəbuluna necə baxırsınız? Vitamin D-nin qəbulu, yəni pandemiya halı alıb, artıq hamı ofis rejimində çalışdığı üçün, gün şüaları daha da belə zəiflədiyi üçün vitamin D çatışmazlığı hər kəslə görülə bilən haldır. Lakin yod biraz ciddi problemlər, yəni öz başına qəbulu ciddi problemlər yarada bilər. Çünki yodun çoxluğu da tirotoksikoz dediyimiz hal yaradır. Yəni qalxana bənzər vəziyyətdə hormonun artıqlığı, o da zəhərli zob, el arasında zəhərli zoba gətirib çıxara bilər. Ona görə yod mütləq şəkildə həkim nəzarətində qəbul edilməlidir. Artıq qəbul elədiyimiz qidaların da tərkibində yodlaşdırılmış duzlar var. Yodlar yetəri qədərdir. Əlavə yod ehtiyacına lazım olmadığı təqdirdə mən lazım bilmirəm. Bəs həkim, belə çıxır ki, əvvəl biz bilirdik ki, deyirdilər ki, ildə 2 dəfə müayinədən keçsəz, bura həm də qan dəyərləri aid idi. İndi belə çıxır ki, onda biz hər 2 aydan bir qan dəyərlərimizi yoxlatdırmalıyıq. Sağlam şəkildə qidalanmadıqda, yəni gündəlik 2 aydan bir də deməyək, 6 aydan bir kontrol vacibdir. Misal üçün, yay mövsümündə biz yaydan çıxırıq və təbii ki, bizim D vitaminimiz üstün olmalıdır. Misal üçün, sentyabr ayında, hətta oktyabr ayında artıq D vitamini analizi verəndə biz görürük ki, bəzi insanlarda aşağıdır, yəni 30-un da hətta aşağısıdır. Amma baxırsan ki, yayda, misal üçün, o vaxtda da biz belə eşidirdik ki, bütün yayı bol-bol günəşdə olun, ayağınız qumda olsun, o bütün qış sizə bəs eləyir, xəstələnməyəcəksiniz. Amma indi də həkimlər elə nə bilim dünya bilim insanları da çağırışlar edir ki, ümumiyyətlə günəşə çox təsirlər olunduğu üçün əlavə təsirlər, günəş şüalarından ümumiyyətlə özünüzü qoruyun. Əsasda 12-2 arası günəş şüalarında ciddi ultrabənövşə şüalarda zərərli olduğuna görə, dəriyə də ziyanlı olduğuna görə həmin aralıqlarda istəmirik ki, günəş şüaları qəbul eləsin. Digər günəşdə olan... Bir də düzgün qəbul olunmalıdır da, məncə ovuc içindən qəbul olunur da D vitamini. Biz indi özümüzü belə qaraltmaq deyil ki, günəşin altında. Açkisiz, yəni eynəksiz vitamin D-ni qəbul eləməliyik, SPF istifadəsi olmamalıdır. Bunlar hamısı qoruyucu, bəli, qoruyucu. Yəni onu da yetəri qədər eləyə bilərik, amma SPF-siz də yəni dəriyə ziyanı olduğuna görə biz burada da artıq dermatoloqlar və kosmetoloqlar işə qarışır ki, yəni SPF-siz ümumiyyətlə xanımlarımız bayıra çıxmamalıdır. Hətta SPF istifadə edən bəylərimiz də var. Gəlin onda biraz əvvəl düyünlərə toxundunuz. Misal üçün bilirəm ki, düyünlər aşkar olunanda bütün düyünlər də cərrahi masasına aparmır. Bəzi düyünlər müalicə metodu ilə götürülür aradan. Bəzilərində isə yarı tam kəsilməmiş, yarı kəsilmiş. Bəzilərində isə tam kəsilir. Necə olur? Yəni bunu izah edin. Düyünlər
bədxəstəlik, xoşxəstəlik ola bilər. Əlbəttə ki, bu düyünlər müxtəlifdir. Kista formasında olan düyünlər var. Əvvəllər autoimmun tiroidit, yəni süngər formasında olduğuna görə ona belə düyün deyirdilər. Onlar autoimmun tiroiditi olan insanlarda, yəni o düyün deyil. Sadəcə düyünə bənzərdir, süngər formasındadır. Onları bir kənara qoyaq, amma düyünlərin xoşxəstəli və bədxəstəli olanları vardır. Bunun da biopsiya nəticəsində biz bilirik ki, incə aspirasyon biopsiyasından biz bilirik ki, xoşxəstəlidir və yaxud da bədxəstəlidir. Xoşxəstəli düyünlər əgər ölçüsü kiçikdirsə, yəni ki, bunu gözləyə bilərik, qoruya bilərik, xəstə əməliyyat istəmirsə, əməliyyat vacib deyil. Əgər yox, bədxəstəlidirsə, artıq planlanmış əməliyyat xəstəyə məsləhət görülür. Daha sonra radioaktiv yod terapiyası məsləhət görülə bilər. Düyünlərin kista, yəni içi mayeli olanlar da var ki, bunlar da aspirasiya ilə çəkilir, düyün kiçilir. Yəni müxtəlif qalxana bənzər vəziyyətdə olan xəstəliklər çoxdur. Yəni hər el arasında hamısına zob deyirik, amma xəstəliklər müxtəlifdir. Növləri müxtəlifdir. Bu həkim yay mövsümü gəlir də təxminən 1-2 aydan sonra və bu yay mövsümündə bilirsiniz ki, faringita meylli insanlar var. Mövsüm dəyişimi ilə bağlı dərhal sərin sulara keçdikdə, dondurma yedikdə falan faringit başlayır və bu biraz uzun çəkir. Bəzi insanlarda elə bütün yay boyu. Yəni ümumiyyətlə bax bu tez-tez faringit olan insanlarda zobla bağlı, yəni bunların bir-biri ilə nə bağlılığı, nə zərəri olur? Bizim də yanımızda çox müraciətlər olur ki, məndə boğulma, sıxılma, qıcıqlanma hissi var, yemək yeyirəm, sanki nəsə qalır. Bu zobla əlaqəli ola bilərmi? Zobla əlaqəli o zaman ola bilər ki, düyünün ölçüsü hədsiz böyükdür. Bəli, nəfəs yollarını sıxa bilir. Yox, əgər düyünün ölçüsü kiçikdirsə, bu dediyiniz faringit tipli əlamətləri verməz. Əgər hormonal dəyişiklik varsa, bu zaman boğulma verə bilər, halsızlıq verə bilər, xəstələr boğazlı, yəni geyimlər belə geyinə bilmirlər. Bəli. Bir sponsorumuza təşəkkür edim. Ondan sonra davam edək. Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti referans ambulans. 7/24 hər bir vətəndaşımıza xidmət göstərməkdədir. Ambulans maşınları ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Referans ambulans hava və quru təxliyəsi ilə həyat qurtarmaq üçün saniyələrlə yarışır. Göstərilən xidmətlər təcili tibbi yardım, pediatrik təcili tibbi yardım, pasiyent təxliyəsi, stand-by xidməti istənilən məkanda müşayiət. Ətraflı məlumatı isə Ulduz 003 nömrəsindən əldə edə bilərsiniz. Qeyd edim ki, elə studiyamızda da referans Bayıl filialının baş həkimi endokrinoloq həkim Jalə Oqtayzadədir və biz onunla qalxana bənzər vəzi haqqında müzakirə edirik. Yəni el arasında bildiyimiz zob, amma təbii ki, burada həkim də qeyd etdi, müxtəlif yəni profillər var. Sadəcə olaraq biz hər bir boğazımızda baş verən hər bir məsələnin adını elə zob qoyuruq. Həkim, bir də zob üçün ömürlük qəbul edilən bir dərman var da, hormon deyək də, belə deyək. Bu ehtiyac duyulduğunda təbii ki, sizlər tərəfindən xəstəyə təyin olunur və deyilir ki, bunu ömrünüzün sonuna qədər atacaqsınız. Bu da bir çox insanlara, xəstələrə, yəni psixoloji təsir edir. Görəsən, bu mənim hər gün hansı orqanımı zədələyir? Görəsən, bu mənə nə zərərlər verir? İstəyərdim bununla bağlı da fikir bildirəsiniz. Levotiraksin tərkibi levotiraksin olan dərmandır. Bu dərmanın əgər lazımi təqdirdə xəstəyə məsləhət görülmüşüksə, sərbəst T4 çaşmamazlığı varsa, yəni ki, analizdə görsənir bunlar hamısı, biz onu təyin eləyirik və bu təyin zamanı uzun müddətli təyinat gedir. Əlbəttə ki, kontrollarda onun dozasını artırıb azalda bilirik biz. Heç bir yan təsiri yoxdur. Əksinə, onu içmədiyi təqdirdə, yəni ki, orqanizmada olan hormonu, yəni bədən istehsal eləyə bilmir. Biz qıraqdan onu əlavə eləyirik. Necə ki, orqanizmada dəmir çatışmamazlığı olanda dəmir preparatı yazırıq. Bəli. Burada da levotiroksini təyin eləyirik. Əksinə, onun çatışmamazlığı ciddi fəsadlar verə bilər uşaqlarda. Boy qısalığı verə bilər, saç tökülmələri verə bilər, yorğunluq verə bilər, qadınlarda aybaşı siklinin pozulması kimi fəsadları vardır. Həkim, uşaqlar mövzusuna da toxundunuz biraz əvvəl. İndi də dediniz, bir sual verim. Biz uşaqlarda TSH, yəni qan dəyərini vermədən və ya ultrasəs müayinəsi etmədən hardan hiss edə bilərik ki, uşağımızda zob probleminin əlamətləri artıq var? Uşaqlar daima yuxulu olur, saçları uzanmır,
Halsız, yorğun olurlar, dərslərində diqqətsiz olurlar, fikirləri dağınıq ola bilər, ödemli ola bilər. Bəzi uşaqlar ciddi, yəni TSH əksikliyi olanlarda ödemli olurlar, boy qısalığı olur. Yetkinlik yaşındakı uşaqlarda tüklənmədə problem yaşaya bilərlər. Qızlarda aybaşı siklində gecikmələr ola bilər. Yəni uşaqlarda da doğulandan belə, yəni ki, bu xəstəlik uşaqlarda görülə bilər. Mətbəximizdə nələrə üstünlük verməliyik? Bax, bu zob xəstəliyinin, tamam, genetik olaraq bildim, anamızda ola bilər, atamızda ola bilər. Biz bunu gözləyirik ki, bizdə də nə vaxtsa ola bilər, amma fakt yoxdur və biz nələrə diqqət etməliyik qida rasionumuzda? Çünki qida da insan sağlamlığında birinci yerdədir, yəni. Biz ilk növbədə fast food qidalardan uzaq olmalıyıq, energetik içkilərdən, qazlı sulardan uzaq olmalıyıq, sağlam qidalanmalıyıq, gündəlik ət, toyuq, balıq, bəli, zülallar, karbohidratı azaltmalıyıq. Daha çox tərkibində, belə deyim, yod olanlar gül kələmidir, brokolidir, yodlaşdırılmış duzlardan istifadə edilmiş. Yodlaşdırılmış duz mən evdə istifadə edirəm. Biraz düzdür, yeməklərin dadına dəyişməkdə təsir edir. Bəzi yeməklərə dadını dəyişir. Amma ki, bilirik ki, bu bizim üçün faydalıdır. Ona görə də yəni bu dada da bir də var dərman dadırsan. Bəli. Bir də var ki, biraz yeməyin dadı dəyişib. Eybi yox. İndi misal üçün 30 yaşa qədər misal üçün yeyək alışdığımız dadda eybi yoxdur. Bundan sonra da sağlamlığımız üçün heç olmasa bu dadla qəbul edək də, neyniyək. Bir də bir həkimimiz bir dəfə sizdən yaxşı olmasın, o da yaxşı həkim idi. Dedi ki, il ərzində, yəni biz 12 ay yaşayırıq da il ərzində, amma biz yay mövsümündə daha çox özümüzü günəşləndiririk. Dedi ki, Azərbaycan iqliminə görə, ümumiyyətlə Bakıya düşən günəş dərəcəsinə görə biz may və oktyabr aylarında D vitaminimizi bol-bol qəbul edə bilərik. Ona görə də buradan səslənirəm, yəqin ki, siz də həkim olaraq mənimlə razısınız. Buradan səslənirik ki, artıq may ayına bir sayılı günlər qalıbdır. May ayında çalışın ki, D vitaminini düzgün formada D vitaminin normal səviyyəsi 30-a kimi görsənir, amma insanın normal metabolizmanın normal çalışması üçün 60-dan 80 arasında olması ideal rəqəmdir. Aydındır. Çox şad oldum həkim. Təşəkkür edirəm. Uğurlarınız bol olsun. Xəstələriniz sizinlə dostluq etsin. Yəni qoy hər hansı bir problemlə sizin yanınıza gələndə oradan şəfa tapsınlar. Bu çox önəmlidir. Təşəkkür edirəm. Çox sağ olun. Baş həkimə baxırdı. Sağlamlığınızın qədrini bilin. Biz sizinlə gələn həftənin şənbə günü görüşmək ümidi ilə ayrılırıq. Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans ambulansdır.